Bir dakika buna bakın. Günün en sensasyonlu haberlerinden biri. Bu medyaya çıktı ama medyaya yumuşak formada çıktı ve bunun perde arkasındaki malumatlar medyaya çıkmadı. Onu ben çıkardıram medyaya. Değerli vatandaşlarım, ABŞ keşfiyatı, Amerika keşfiyatı, İlham çok değil de biz girmemişik, biz neynememişik. Putin çıktı dedi sərhəddə demedi qabağa gedi. Dedi sərhəddə olubdu. Mənlik deyil o. İlham da deyirdi mən girməmişəm. Biz girməmişik. Belə şeyler demişdi. Allatmış da Avropanı. Hətta İlham Əliyev mediası demişdi ki, İlham Əliyevin özü, məmurları, müdafiə naziri demişdi ki, savaşı biz başlatmadıq. Ermənilər başladı. Biz ermənilərin təxribatının qarşısını almaq üçün çok büyük hücumun qarşısını almaq üçün müəyyən əməliyyatlar keçirdik. Belə deyirdi Əliyevlər. Demek ABŞ keşfiyatı bizim İlham Əliyev'e demeli Ermenilere, Ermeniye raket attığı, Rusya'nın her iki tarafı bomba attığı mı, Ermenilere İlham Əliyev'in raket attığı mı, bütün hareketleri kosmostan görüntüleri götürüp video kaset halinde ABŞ keşfiyatı birbaşa İlham Əliyev'e ötürübdü səfir vasıtasından. Ötürübdü şeye İlham Əliyev'e deyib ki, niye bize yalan danışırsan axı? Sen atmışsan, sen eləmişsən, Rus düz daranı qatıbdır. Ama birinci sen atmışsan raketi. Bu senin videolar kosmosdan birbaşa bütün görüntüləri İlham Əliyev'e göndərib. İlham Əliyev nəfəsi tutulubdu. Daha sonra, yarım saat sonra İlham Əliyev ona baxandan sonra Blinken İlham Əliyev'le danışıbdı. Amerikanın devlet katibi, en sevdiğim siyasetçi Antony Blinken İlham Əliyev'le danışıbdı. İlham Əliyev'le danışıb yok. İlham Əliyev'e racon kəsib, raconunu kəsib, kulağını kəsib İlham Əliyev'in. Konkret olarak deyib ki, baxdın mı, gördün mü, günahkarsan mı? Sənə bir hafta vaxt verirəm. Bir haftaya o girdiğin ərazi göyçədən çıxırsan, yəni tüpürdüyünü yalamağa bir hafta vaxt koydu. Bir haftaya İlham Əliyev oradan çıkmasa, İlham Əliyev'e çok ağır sanksiyalar gelecek. Artık sanksiyaların üzerinde işlenilibdir. Ben de buradan deyirəm ki, İlham Əliyev Çıxanın arvadına qabil sevenler soxsun. Çıxanın kızına, orada girmisən de, girmisən, Çıxanın kızına arvadına soxaq. Çıxanın ne bileyim nesline ölüsünün ruhuna soxaq. İlham Əliyev tükürdü yalama da. Ay trollar, size de deyirəm, bak İlham Əliyev trolları, buna hak kazandıranlar, bu qanunsuzluğa hak kazandıranlar. Oradan çıxana söymüşəm, o söyüşün bir qolu da sizə aiddir. Vəssalam. Cəmaatı qızışdırmayın, küçüklər. Deməli, dəyərlə mədələrim, keçək buradan başqa xəbərə.